Nəsir deyir ki, AXCB sədri Əli Kərimli bütün dövrlərdə müxalifətçilik pərdəsi altında qisasçılıq ideologiyası ilə çıxış edib. Bugün də onun və ətrafının sözü gedən düşüncədə qalması faktdır. Misal üçün, zaman-zaman iqtidara, ayrı-ayrı hakimiyyət nümayəndələrinə xitabən, biz hakimiyyətə gələndən sonra görəcəyik, hədiyan tipli bəyanatlarla çıxış edən Əli Kərimli bununla sübut edir ki, onun daxilində formalaşmış kirli məqsəd məhz qisasçılıq, qan tökmək və s. bu kimi bənzər prinsiplər üzərində qurulub. Təbii ki, AXCB sədrindən başqa heç nə gözləməyə də dəyməz. Çünki orada olan faktlar da belə qənaətə gəlməyə zəmin yaradır ki, o və yaxın ətrafa demək olar ki, hər gün sosial şəbəkələrdə radikalçılıq, dağıdıcılıq və qisasçılıq eşqi ilə alışıb yaşayır, iqtidara yiyələnmək istiqamətində xəyallar qurub, insanları öz təbirlərincə asıb kəsirlər. Bu arada Əli Kərimlinin Avropada dırnaqarası siyasi mühacir adı altında məskunlaşmış əmisi oğlu İnqilab Kərimovun hələ bir neçə il öncə IŞİD terror qruplaşmasını Azərbaycana dəvət edib qan tökməyə çağırması faktını xatırlaya bilərik. Onun bu kimi məsələlərdə dırnaqarası desək pərqarlığı dəfələrlə nəzərə çarpıb. Daha dəqiq söyləsək, Əli Kərimlinin özü qədər qan içən xislətli əmisi oğlu vaxtaşırı olaraq sosial şəbəkələrdə qan qada xarakterli statuslar paylaşır, terrorçular kimi ölüm təhdidləri püskürür. Məsələn, bir müddət öncə o, başkəsən, müxtəlif növ qəddar edam cəzaları tətbiq edərək bəşəriyyəti ölüm qorxusu saçan IŞİD terror şəbəkəsini Azərbaycana dəvət edən status paylaşmışdım. Üstəlik, bunu da qeyd etmişdim. IŞİD, Azərbaycana xoş gəldin. Söz yox ki, Əli Kərimlinin ətrafında ya bu cür, ya da digər qeyri-insani davranışları görəndə təəccüblənmək lazım deyil. Çünki əxlaqsızlıq, söyüş, antihumanizm və s. kimi amillər deyərkən, ilk növbədə Əli Kərimli VO-nun yaxın ətrafı eləcə də Avropadakı söyüş maşınları yada düşür. Hazırda Fransada mühacir həyatı yaşayan İnqilab Kərimov yalnız IŞİD-i Azərbaycana baş kəsməyə dəvət etməyib. Bir müddət sonra eyni prizmadan çıxış edərək Avropada təhsil alan, dövlətin maraqlarını dəstəkləyən gənclərin başlarını kəsəcəyi, onları qətlə yetirəcəyi ilə hədələmişdi. Yeri gəlmişkən, İnqilab Kərimovun sözü gedən statusunun qaynaq mənbəsi də məlum olub. Düzdür, həmin vaxtdan bəlli zaman keçsə də ictimai rəy bugün hakimiyyətə gələndə görəcək tipli hədiyan bəyanatların kimlər tərəfindən irəli sürüldüyündən xəbərdar olmalı, bu üsulların asıb kəsməkdən savayı başqa heç nəyə yararlı olmadıqlarını bilməlidir. Bu baxımdan xatırladaq ki, Avropada təhsil alan və Azərbaycan dövlətinin adını, nüfuzunu dəstəkləyən gənclərin başlarının kəsiləcəyi ilə bağlı təhdid mesajı yenə də Fransada yaşayan, Azərbaycan saatı və s. adlarda canlı yayımlara çıxan Qənimət Zahidin sərsəm iddiasından sonra verilmişdi. Qənimət Zahid iddia etmişdi ki, güya hakimiyyət Avropada fəaliyyət göstərən siyasi mühacirlərə qarşı ən radikal addımlar atacaq və s. Ancaq göründü kimi onlar bugün də köhnə dəyirman sayağı çaxçaq edirlər. Təbii ki, kifayət qədər boş vaxtlarını səmərəli işlərə sərf etmək yerinə məhz bu cür sərsəm iddialarla keçirən Kərimovçuların belə fikirləri ortaya atmaları havadan yaranmır. Onları yaşadıqları ölkələrdə idarə edən müəyyən anti-Azərbaycan meyilli qüvvələr iyrənc planlarını gerçəkləşdirməkdən ötürü bu cür ucuz təfəkkürlərdən yararlanmağa cəhd edirlər. Belə olan məqamda İnqilab Kərimov, Qənimət Zahir və s. tipli ünsürlər məlum dairələr üçün necə deyərlər, göydən düşmə olur. Lakin fakt budur ki, Əli Kərimlinin ətrafı əllərinə düşən hər imkanda, qanqada, ölüm təhdidləri yandırmaq, baş kəsmək kimi çağırışlarda bulunaraq, əslində özlərinin hansı yuvanın quşu olduqlarını göstərmiş olurlar. Onu da xatırlatmaq olar ki, İnqilab Kərimov hələ bir müddət öncə IŞİD-i Azərbaycana dəvət edən status ilə çıxış edərkən, AXCB sədri Əli Kərimli dərhal buna reaksiya vermiş və Azadlıq qəzetində o cümlədən Facebookda bildirmişdi ki, güya onun əmisi oğlu həmin sözlərini zarafat yana, ironik xarakterdə yazıb. Hərgah İnqilab Kərimov həqiqətən də zarafat ya da ironiya ilə statuslar paylaşsaydı, növbəti addımını atmazdı. Yəni, IŞİD-i Azərbaycana dəvət edib, sonradan qəzəbini Avropada təhsil alan dövlətçi gənclərin üzərinə atmazdı və böyük əmisi oğlu Əli Kərimlinin sözünə baxıb diqqətli olardı. Ancaq olmadı. Üstəlik, daha bir statusunu da paylaşmalı oldu. Stat. Avropada yaşayan arvad sifətli övladlarınızı çəkin yanınıza. Əks halda buradan pasılqa ilə morqa göndərəcəyik. Statın sonu.
Maraqlıdır, görəsən bu ifadələrini yazarkən İnqilab Kərimov düşünmədimi ki, əmisi oğlunun gül balası Türkər Kərimli də elə Avropanın göbəyi sayılan dumanlı albionda damağına kef qatır. Üstəlik, İnqilab Kərimovu təmizə çıxarmağa cəhd edən AXCB sədrinin onun barəsindəki digər statusunu xatırlaya bilərik. Müxalifətin keçirdiyi bütün razılaşdırılmış və razılaşdırılmamış aksiyalarda İnqilab Kərimovun avanqardlığı hiss olunub. Bəli, bunu məhz Əli Kərimli, işini Azərbaycana dəvət edib Avropada təhsil alan dövlətçi gəncləri qətlə yetirəcəyi ilə hədiyanlar yağdıran əmsi oğlu haqqında yazıb. Ancaq sonda daha bir ştrixi əlavə etməyə lazım bilik. Hələ 2012-ci ildə Milli Şura yaradılmamışdan öncə fəaliyyət göstərmiş İctimai Palata adlı qurumu mitinglərində Əli Kərimli çoxsaylı gizli imzalarından biri olan Hikmət adı ilə əmsi oğlu İnqilab Kərimovun tərifini qaldırıb dağın başına qoymuşdu. Azadlıq qəzetinin saytında 26 dekabr saat 6:54-də dərc edilən yazının bir qismini diqqətinizə çatdırırıq. İnqilab Kərimov. Bu adı siyasi fəalların əksəriyyəti tanıyır. İnqilab Kərimov Əli Kərimlinin əmsi oğludur. Lakin o, bu genetik əlamətinə görə deyil, əqidəcə Əli Kərimliyə yaxınlığına görə tanınıb. Müxalifətin keçirdiyi bütün razılaşdırılmış və razılaşdırılmamış aksiyalarda İnqilab Kərimovun avanqardlığı hiss olunub. Beləliklə, faktlar göz önündədir və sağlam düşüncəli ictimai rəy kimin kim olduğunu daha aydın şəkildə görür, qiymətini verir. Rövşən Nurəddinoğlu, Səs TV.